Ər abuser və manipulyatordur. Özündən də çox razıdır. Mənə dəyər vermir, həmişə təhqir edir, içir. Dava-dalaşda birinci heç vaxt barışmır, məni dinləmək istəmir, tamamilə ignor eləyir. Mənim evimdə yaşayırıq. Heç evi təmir belə eləməyib. Başqa nə yazıb? Bir yerdə 6 il 6 ildir bir yerdəyik. 40 yaşlı qadından gələn etirafdır. Belə bir ilişki ilə münasibətdə nə etmək lazımdır, nə etmək olar? Uşaqlarımız yoxdur bizim ortaq. Əvvəlki evliliklərə dair də heç bir şey yazmayıb. Ortaq dedim, biraz qəribə səslənə bilər ki, nə vaxtsa başqa evliliklərdən başqa uşaqları var. Yox, elə bir söz yazmayıb. Sadəcə yazıb ki, övladımız yoxdur.